torpağın bir adı var. Odlar yurdu Azərbaycan, şəhid olub uğruna da övladları veribdi can. Ey şəhidlər, ey şəhidlər, biz sizinlə fəxr edirik. Bu vətən, bu torpaq üçün yumruq kimi daim bilik. Düşmənlərin qarşısında qəhrəmanlıq göstərmişsiniz. Siz bizim üçün ölsəniz də, bizim üçün siz ölməmişsiniz. Qanınızla yoğrularaq torpağımız olub vətən, elə bir tarix yazmışsınız, silinməz üzrəklərdən.